İddialar var ki, daha əvvəl hərbi ritorikada dəstək göstərməyəcəyini bildirən Amerika Birləşmiş Ştatları hərbçi göndərib Ukrayna sərhədinə. Digər tərəfdən də Rusiya prezidentinin Birləşmiş Ştatlar və NATO-ya cavab məktubu hazırladıqlarına dair açıqlamasından sonra bölgədə vəziyyətin gərginləşəcəyi gözlənilir. Sizcə bu son açıqlamalar fonunda Birləşmiş Ştatların Ukraynaya dəstəyi real hərbi ritorikaya keçə bilərmi? Bilirsiniz, mən ümumiyyətlə Amerika Birləşmiş Ştatlarının bir qoça hər hansısa hərbi əməliyyatda iştirak edəcəyini düşünmürəm. Düşünmürəm ki, bu ümumiyyətlə mümkün olsun. Amma burada əsas məsələ ondan ibarətdir ki, Amerika Birləşmiş Ştatları və NATO, xüsusilə NATO-nun Anglo-Sakson qrupu, bunlar münaqişədə birbaşa iştirak etməyəcəklər. Daha çox bunlar Ukraynaya birbaşa hərbi, siyasi, lojistik və s. dəstək verəcəklər. Əslində düşünürəm ki, artıq buna başlayıblar. Ukrayna ən azı bir neçə milyardlıq hərbi yardım və silah sursat da əldə edib bu gərginlik dövründə. Təsəvvür edin, Amerika Birləşmiş Ştatları bir neçə 100 milyonluq silah göndərib Ukraynaya. Eyni şəkildə Böyük Britaniya toplam 3 milyarda yaxın bir yardım ayırıb ki, bunun da milyard yarımı yenə hərbi yardıma aiddir. Kanada, başqa NATO ölkələri, hətta münaqişəyə qarışmaq istəyən Avropa İttifaqı ölkələri belə, Almanya, Fransa kimi müharibənin qəti əleyhdarı olan ölkələr belə və yaxud da Rusiyanın Ukraynaya qarşı bu hücum planlarında Ukrayna müdafiə etməyin əleyhinə olan Rusiya ilə dil tapmağa çalışan NATO üzvləri belə Ukrayna birbaşa maliyyə yardım göndərə bilər. Hərbi yardım olmasa da deyək ki, büdcənin kəsini aradan qaldırmaq və ya ölkənin digər ehtiyacları üçün maliyyə yardımı göndərə bilər. Bütün bunlar onu deməyə əsas verir ki, Ukrayna yalnız qalmayacaq, artıq qalmayıb. Yəni, Ukrayna öz ordusunu möhkəmləndirir, bu büdcəsini artırır, təlimlərdə iştirak edir və son dərəcə modern konvensional silahlar əldə edir. Və siz təsəvvür edin ki, Ukraynanın növbəti il üçün büdcəsi 40 milyarddan çox nəzərdə tutulur və bunun 10-12 milyardı hərbi xərc olacaq. Yəni, bu kifayət qədər böyük bir məbləğdir. Yəni, dünyada çox az 10 milyard üzərində hərbi büdcəsi olan dövlət var. Eyni şəkildə bu xərc Ukrayna ilə Rusiya arasındakı balansı da yavaş-yavaş aradan, balansdakı fərqi aradan qaldırır. Yəni, səsəbən Ukrayna son dərəcə müasir silahlar əldə edir və son dərəcə yeni təlimlərə ordusunu göndərir, NATO hərbçilərinə onlara təlim verir. Ukrayna dedilər ki, 2 saatda Kiyevə girərik, bir günə Ukrayna işğal edək və s. Artıq bunlar mümkünsüz olur. Yəni, Rusiya bu üstünlüyü itirir, çünki Ukrayna dayanmadan silahlarını əlavə silah əldə edir. Amma mən düşünürəm ki, burada Qərbin istədiyi Rusiya Ukraynaya daxil olsa, Rusiya ilə birbaşa müharibə deyil. Çünki bu öz növbəsində bəlkə də atom nüvə silahı müharibəsi və s. gətirə bilər və yaxud da ki, Qərb özü heç vaxt döyüşdə, xüsusilə Amerika Birləşmiş Ştatları açıq şəkildə iştirak eləmək istəmir. Mən düşünürəm ki, Qərbin məqsədi Rusiya Ukraynaya daxil olacağı halda orada ikinci Əfqanistanı yaratmaqdır. Necə ki, Əfqanistanda Pakistanla, Səudiyyə Ərəbistanla birlikdə Amerika Birləşmiş Ştatları mücahidlərə dəstək verir, Sovet İttifaqını çox ağır bir məğlubiyyətə uğratdı, çıxılmaz bir duruma saldı. Eyni şeyi Rus xalqı üçün bəlkə də qardaş saydıqları, eyni Slavyan digər xalq, ki, hansı ölkənin bəlkə də hansı yarısı ilə Rus dilində danışır. Həmin Ukraynada Ruslar üçün eyni ssenarini qurmağa hazırlaşırlar. Mən əminəm ki, Rusiya Ukraynaya hücum etdiyi dövrdən etibarən eyni şəkildə Ukrayna daha da modern və daha da əldə portal deyə bilər, əldə danışdığını bilən silahlarla təchiz olunacaq. Necə ki, Stingerlər və s. artıq biz Javelinlər və s. artıq Ukrayna göndərdiyini görürük. Eyni şəkildə mən düşünürəm ki, maliyyə mənbələrlə və s. ilə Rusiyanın uzun müddətli Ukraynada bir tələyə çəkə bilərlər ki, Rusiya oradan artıq daha sonra çıxma ehtimalı da olmayacaq. Yəni, uzun müddət bu davam edəcək və Rusiyanın son resursları, maliyyə mənbələri, enerjisi orada da xərclənəcək deyə düşünürəm. Necə ki, artıq bir neçə münaqişədə həm yaxın şərqdə, Afrikada və s. dünyanın fərqli yerlərində Rusiyanın münaqişəyə cəlb olunub və əlbəttə ki, hər münaqişə yeni xərclər, yeni resurslar, yeni hərbi resursların tükənməsi və s. deməkdir. Mən düşünürəm ki,
Əsas Qərbin ümumi bu məsələdə mövqeyi bu şəkildə olacaqdır. Mən birbaşa Amerika Birləşmiş Ştatlarının, Britaniyanın və ya deyək ki, Kanadanın müharibədə öz ordusu ilə iştirak edəcəyinə inanmıram. Hansı təlimçilər ola bilər, hərbi müşavirlər ola bilər və ya ola bilsin ki, könüllü adında göndərilmiş şəxslər ola bilər. Amma rəsmi birlikləri mən Ukrayna torpağında Rusiyaya qarşı döyüşəcəyini açıq ehtimal eləmirəm. Turab Bey, bir maraqlı məsələ də var. O məsələyə toxunmazdan əvvəl bir sıra informasiyalar var. Onu sizə tamaşaçılara təqdim edeyim. Ben Wallace, Britaniyanın müdafiə nazirdir. Açıqlama verib ki, Şayqunun Rusiyanın Ukraynaya hücum etməyəcəyinə dair açıqlamasına inanıram. Bundan əvvəl də Ukraynanın müdafiə naziri, həmçinin Bidenlə telefon danışığı zamanı Zelenskinin özü, daha sonra isə o stenoqramaları açıqlamışdı, oradan da biz gördük. Və Bidenin sonradan özü belə açıqlama vermişdi ki, Rusiyanın Ukraynaya hücum ehtimalı çox aşağıdır. Bidenin ritorikası daha zəif səviyyədə idi, amma deməli, Ukraynadan və bir çox Avropa ölkələrində səhv konkret olaraq deyirlər ki, Rusiyanın marağı yoxdur Ukraynaya hücum eləməyə. Bu belə bir açıqlama. Bunu da nəzərə alaraq, həmçinin də Rusiya ilə Qərbin mübarizəsində Ukraynadan alət kimi istifadə edilməsinə dair çoxsaylı fikirlərin yayılmasını da ortaya qoyaraq. Həm də dünən Der Spiegel nəşri məlumat yaymışdı, bunu da qeyd edək. Ukraynadakı müharibə isterikasının artmasında günahkarın Birləşmiş Ştatların neft-qaz korporasiyalarının olduğuna dair məqalə dərc edib. Və bunun ardınca Lavrov ilə Liz Truss-ın Britaniyadan görüşündə konsensus ümumiyyətlə tapılmadı. Yəni burada bir çox bir qarışıq bir mənzərə baş verdi. Yəni qarşı tərəflər bir-birini konkret olaraq başa düşmədi desək yanılmarıq. Bunu da nəzərə alsaq, sizcə müharibədə maraqlı olan tərəf və ya tərəflər kimlərdir? Buyurun söz sizdədir. Birisi burada ümumiyyətlə Rusiyanın belə bir marağının olmadığını iddia eləmək ilkin olaraq düşünsəm o qədər də inandırıcı olmazdı. Çünki faktiki olaraq Ukrayna sərhədləri boyunca minlərlə texnika yığılır. Siz təsəvvür edin, tək Belarus ərazisində onlarla eşelon hərbi texnika yığılır və hər eşelonda 50 hərbi texnika ortalama daşınır. Və bu təlimlər üçün edildiyi deyilir, amma Rusiya bütün bundan əvvəlki təlimlərdə daşıdığı hərbi texnikanın və əsgərin sayı indi bir neçə gündə daşıdığından daha azdır. Amma artıq bir neçə aydır ki, bu hərbi texnika Belarusa daşınır. Mən hələ təkcə Belarusa daşınandan deyirəm. Ukraynanın öz sərhədi yaxında 100 mindən çox Rus əsgəri və minlərlə texnikası var. Yəni bütün bu əgər belə bir niyyəti yoxsa bundan əvvəl Lavrov da demişdik biz hücum eləmək istəmirik. Hətta Zelenski Rusiyaya dəvət eləmişdi. Amma belə bir niyyət yoxdursa onda niyə bu hərbçilər silahlar oraya yığılır? Və yaxud niyə bundan əvvəl məsələn Rusiya Türkiyənin vasitəçiliyini sülhlə bağlı qəbul etməmişdi. Düşünürəm ki, indi sadəcə Rusiya özü bir suslan vəziyyətindədir. Yəni müharibə başlasa da zərərlə çıxacaq, geri addım atsa da ona görə biraz özü də qərar verə bilmir. Çünki Qərbin tam olaraq nə edəcəyini təxmin edə bilmir. Çünki ən son Putin açıqlamasında nüvə silahına eyham vurması ki, bəli biz onlardan ola bilsin zəifik, ordumuz, maliyyə vəsaitlərimiz və s. azdır, amma bizim dünyada ən qabaqcıl nüvə texnologiyası var və bu müharibənin qalibi olmayacaq. Və burada əslində Putin açıq şəkildə dedi ki, bəli biz qəbul edirik bir çox şeylərdə Rusiya texniki cəhətdən və yaxud maliyyə cəhətdən daha zəif vəziyyətdədir, amma nüvə müharibəsi olsa elə biz də sizə sizin bizə vurduğunuz qədər zərər vura bilərik. Əgər müharibə istəmirsə, onda qarşı tərəfi niyə nüvə silahları təhdid edir? Mən düşünürəm ki, bu biz Ukraynaya müdaxilə edərsək qarşımızda olmayan kimi kəskin bir ultimatumdur. Hansı ki, bundan əvvəl daha əvvəl vermişdilər. Düşünürəm, bu sənin mövqeyi belədir. Çünki bir adım atsa da o zaman ultimatumun geri götürmüş olacaq. Öz ciddiyyətini itirəcək həm Rusiya, həm Putin. Ona geri adım da tuta bilmir. Bu Rusiya tərəfi. Qərb tərəfində isə bu qərb iki bloka parçalanır. Bir Anglo-Sakson blok dediyimiz Amerika Birləşmiş Ştatları, Kanada, Böyük Britaniya, İndi Avstraliya və s. var, amma onlar Avropada aktiv deyillər. Bunlar Rusiyanın müharibə başlamasını istəyirlərmi? Üzdə görünüş yox. Çünki qəti olaraq Ukraynanı silahlandırırlar, Ukraynaya dəstək verirlər və Rusiyanın müharibə başlamağa çağırırlar. Amma bir çox analitiklərin fikrincə, məhz bu ölkələr əslində Rusiyanın müharibəyə başlamasını və orada bir bataqlığa saplanmasını istəyirlər. Necə ki, bayaq dedim, Əfqanistan bataqlığı. Və burada Amerika Birləşmiş Ştatlarının, Böyük Britaniyanın və ya Kanadanın, Kanada orada indi üçüncü gücdür. Əsas Amerika Birləşmiş Ştatları, Böyük Britaniyada oyun qurucu. Onların belə bir planı ola bilərmi? Ola bilər. Amma Rusiya da burada müharibə başlaması yenə itirir bu planda da. Niyə? Çünki bu ölkələr davamlı Ukrayna silahlandırırlar, hərbi yardım edirlər, təlim verirlər.
Rusiyanın sanksiyalarla hədələyirlər. Eyni şəkildə arada bütün dünyada Rusiya keçmiş əsrin qaydalarla müharibə aparır, agressordur deyə bir ictimai fikir yaradırlar. Və Rusiya bu dəfə müharibə eləyə bilməsi geri çəkilsə, onda qarşı tərəf başa düşəcək, demək bu effektivdir. Ukrayna daha çox silahlandıracaq, daha çox maddi yardım ayıracaq və daha çox sanksiyalarla hədələyəcək. Nəticədə Rusiyanın indi əlində ona imkan verir, Ukrayna yenə də təhdid edə bilir, o daha da azalacaq. Konvensional silahlarda Rusiyanın balans Rusiyanın əleyhinə zəifləyəcək. Bir də üçüncü Avropa ölkələri var. Hansı ki, daha doğrusu NATO-nun digər ölkələri, Avropanın aparıcı ölkələri, Almanya və Fransa bunlar qəti olaraq müharibənin əleyhinədirlər. Çünki Fransa dünyada Amerika Birləşmiş Ştatlarının hegemoniyası olmasını istəmir. Eyni şəkildə Rusiya ilə də maraqlar kəsişən nöqtələr var. Məsələn, Afrikada ən son Rusiya fransızların nəzarətində o bölgələrə bir daxil olmaq istədi, bir qarşılıqlı problem yarandı. Amma Fransa öz dövlət keçmişini, imperiya keçmişini qorumaq istəyir və Amerika Birləşmiş Ştatları və dünyada Anglo-Sakson hökmranlığı qəbul eləmək istəmir. Eyni şəkildə Almanya, məsələn, adını çəkdiyiniz Der Spiegel Alman nəşridir və Almanya heç müharibə istəmir. Almanya açıq şəkildə Ukraynaya bir neçə yüz minlik silahı belə göndərmək ki, müharibəyə mən silah göndərmirəm. Halbuki həmin Almanya Misirə 5 milyardlıq silah satıb. Həmin Misir Yəməndə bilirsiniz, uşaqlar 100 minlərlə uşaqlar ailələr tələf oldu, aclıq, xəstəlik və s. Orada iştirak edir hərbi kampaniyada. Yəni, həmin Misir sözüm, bəli, bəli. Hərbi kampaniyada iştirak edir. Bəli. Onlara silah satdı, amma Ukrayna vermədi, çünki müharibə istəmir. Çünki Almanya bir Amerika Birləşmiş Ştatlarının Avropada güclənmək istəmir. Elə şəkildə Fransa. Tura bəy, məntiqlə baxanda da sizin söz verdinizə qüvvət. Almanya üçün elə ucuz qazı Rusiyadan alaraq normal münasibətdə qalmaq daha məqsədə uyğundur, nəinki digər ölkələrdə. Ola bilsin ki, siz də çox gözəl qeyd etdiniz. Fransa bu məsələdə bunun əleyhinə də, amma Almanya qədər də yox. Çünki energetika sferası ilə bağlı ortada bir sıra nüanslar var ki, bu məsələ ilə bağlı irəlidə bizim süjetimiz olacaq. Amma ona keçməzdən əvvəl Tura bəyin qeyd etdiyi bir nüansı da deyək ki, Əfqanistanla bağlı bir məsələdə bir paralel gətirmək olar. O vaxtı Rusiyanın Mi seriyasından olan təyyarələrlə mücahidlərlə mübarizəsi məsələsi var idi. Amma Birləşmiş Ştatlar həmin o mücahidlərə Stinger zenit komplekslərini verdikdən sonra həmin o təyyarəni bir Stingerin raketi ilə bir neçə milyonu olan təyyarəni vurub məhv etmək mümkün idi və bu kimi xırda, kiçik, gözə görünməyən amma çox böyük əhəmiyyətə malik olan amillər Sovet ordusunun deməli Əfqanistanda faktiki olaraq uduzmasına aparan bir yol idi. Təbii ki, burada digər siyasi və iqtisadi nüanslar var idi. Oxşar prosesi biz burada da müşahidə edə bilərik. Yəni Rusiyanın Ukrayna hücum edəcəyi təqdirdə Javelin və bu siyahı uzanır gedir. Digər texnikalar da var. Buna görə də elə Putinin Tura bəyində qeyd etdiyi kimi nüvə silahı ilə bağlı verdiyi açıqlamanı da necələr Avropanın bir çox media strukturunda geniş müzakirə çıxarılması heç də təsadüf deyil. Əksinə bu elə belə də gözlənirdi. Yəni hərbi ritorikanın ortaya çıxması gözlənilən idi.